Salamlar. Orta məktəb şagirdləri üçün təşkil etdiyimiz sürətli kimya kursunun növbəti videosu ilə qarşınızdayıq. Sürətli kimya kursumuz, özünüz bilirsiniz ki, orta məktəb şagirdlərini qəbul imtahanlarına çox sürətli bir şəkildə hazırlaşdırmaq üçün hazırlanmış bir proqramdır. Proqramımız iki hissədən ibarətdir. Nəzəri hissə video çaxlar şəklində olur. Hal-hazırda onlardan birini izləyirsiniz. Belə video çaxlarda biz şagirdlərə mövzuları izah edirik. Bir də bunun praktik hissəsi var. Praktik hissə özü də iki cürdür. Bizim elektron tapşırıqlardan ibarət virtual hissəmiz var. Hansı ki, siz həmin virtual hissədə tapşırıqlar yerinə yetirib öz biliyinizi qiymətləndirə bilirsiniz. Və həmçinin də bizim məşğələ qruplarımız var ki, nəzəri olaraq izah edə bilmədiyimiz mövzuları, məsələ həllər test tapşırıqlarının həllərini həmin məşğələ qruplarında nəzərdən keçirirsiniz. Məşğələ qruplarımıza qatılmaq üçün sosial media hesablarımız üzərindən bizimlə əlaqə saxlamağınız kifayətdir. Necə deyirlər, reklamlar bu qədər və mövzumuza başlayaq. Hal-hazırda biz bugün sizinlə birlikdə valentlik kimya formulların tərtibi adlı bir mövzunu işləyəcəyik. Mövzunun içərisində əsas ağırlıq verilib valentliyə və valentliyin müxtəlif tərəflərdən izahına baxılır. Kimya formulların tərtibi isə əsasən məşğələ qrupunun mövzusudur. Burada onun sadəcə adı çəkilir. Onun əsasən hesablamalarla bağlı olmasını nəzərə alaraq biz onu məşğələ qrupumuza saxlamışıq. Və istərsəniz gəlin mövzu ilə başlayaq. Valentlik nədir? Valentlik dediyimiz zaman biz kimyəvi elementin müəyyən sayda kovalent rabitə əmələ gətirmə xassəsini başa düşürük. Bilirəm, yəni ərəbcə oldu, kimyəvi element kovalent rabitə əmələ gətirmək hamısı qaranlıq məqamlardır. İstəyirsiniz, gəlin şəkillər üzərindən davam eləyək. Baxın, birinci şəkildə xlor atomunun böyründə bir hidrogen atomu görürsünüz. İkinci şəkildə oksigenin yanında həmin hidrogenlən 2 dənə görə bilirsiniz. Baxın, üçüncü şəkildə azotun yanında 3 hidrogen var və dördüncü şəkildə isə karbon elementinin yanında 4 hidrogen atomu var. Və sadə bir sual ortaya çıxır. Mümkündürmü ki, yəni oksigenlə karbonun yerini dəyişək? Yəni, oksigenin ətrafında olsun 4 hidrogen, karbonun ətrafında olsun 2 hidrogen. Bax, bu sualın cavabını bizə valentlik verir. Valentlik deyir ki, hər bir element həmin bu rabitələrdən, ki, mən burada rabitə bu atomların görüşmə yerinə deyirəm. İndi loru dildə bu cür başa düşək. Çünki rabitə anlayışı özü dərindir. Çox detallarına varmaq istəmirəm indi. Yəni, bunları yarada bilmək elementin bir xüsusiyyətidir, deyir valentlik və deyir ki, hər bir elementdə bu fərqlidir. Məsələn, xlor əgər bir hidrogen yanında saxlaya bilirsə və onunla bir qat rabitə yaradıbsa, deməli xlorun valentliyi 1-dir. Oksigen 2 hidrogen saxlayırsa və deməli onun valentliyi 2-dir. Azot 3 hidrogen saxlayırsa, yəni 3 hidrogenlə rabitə yarada bilirsə, valentliyi 3, karbonda isə analoji olaraq valentlik 4-dür. Yəni, burada sxem üzərində daha aydın görünür. Misal üçün, hidrogen və xlor arasında bir xətt görürsünüz. Bu xətt kovalent rabitəni təmsil edir və kovalent rabitə sayı 1 olduğu üçün xlorun valentliyi də 1 sayılır. Su misalında görürsünüz, oksigen 2 hidrogen ilə 2 kovalent rabitə yaradır və onun valentliyi 2-dir. Azotda isə həmin rabitələrin sayı 3 olduğu üçün valentliyi də 3-dür. Karbonda isə rabitələrin sayı 4-dür və karbonun valentliyi də 4-dür. Və buradan da aydın olur ki, deməli, atom, ki hansı ki mən xlor, hidrogen, oksigen, azot bunlara atomlar deyirəm, müəyyən sayda kovalent rabitə əmələ gətirə bilirmiş. Bu xətlərə mən kovalent rabitə dedim və həmin kovalent rabitələrimin sayı da kimyəvi elementin valentliyini göstərirmiş. Növbəti slaydımızda biz biləcəyik ki, daha doğrusu artıq başladıq, elementlər valentliyinə görə iki qrupa bölünür. Valentliyi sabit olan elementlər var, bir də valentliyi dəyişkən olan elementlər var. Sabit valentli elementləri əzbərləmək vacibdir, çünki onların valentliyi əksər birləşmələrdə, bəzilərininki isə bütün birləşmələrdə eynidir və onlar bizə dəyişkən valentli elementlərin valentliyinin təyin olunmasında kömək edir. Ona görə bunları əzbərləyək. Baxıq görək nə var burada. Baxın, hidrogen, lityum, natrium, kalium və flor elementləri sabit bir valentli elementlərdir. Oksigen, berilyum, magneziyum, kalsiyum, baryum, sink elementləri sabit iki valentlidir. Oksigendən danışacağım. Bor və alüminium elementləri sabit 3 valentli elementlərdir. Karbon isə əksər hallarda 4 valentlidir. Baxın, karbon və oksigen haqqında əminliklə danışa bilmirik. Çünki oksigenin 3 valentli olduğu birləşmə, karbonun isə yenə də 3 valentli olduğu birləşmə məlumdur. Və ona görə də biz onun valentliyinin, misal üçün karbonun valentliyinin 4 olduğunu əminliklə deyə bilmirik. Və deyirik ki, əksər hallarda valentliyi 4-dür. Oksigendə də eyni qayda ilə başına ulduz qoymuşuq. Ulduz da onu göstərir ki, onun
başqa variantlığı göstərən, məsələn, SEO birləşməsində variantlığı 3-dür, başqa variantlığı göstərdiyi birləşmələri də mövcuddur. Növbəti slaydımıza davam edək. Bu slayd çox rahat və əyləncəli bir slayddır və nəyi göstərir? Atomun qısa elektron formuluna əsasən valentliyinin təyinini göstərir. İlk öncə fikir verin, mən burada 8 dənə kvadrat təsvir etmişəm. Bu 8 kvadrat atomun xarici elektron təbəqəsində atomun oktetə tamamlanması üçün, yəni təbəqənin oktetə tamamlanması üçün tələb olunan elektronların sayıdır. Fikir verin, 8 dənədirlər. Niyə 8 oktadır və oktet qaydasının tələbinə görə atomun xarici elektron təbəqəsində 8 elektron olduğu zaman o stabil olurdu. Biz bir misalda həmin elementdə 3 elektron veririk və təsəvvür edirik ki, həmin elementin xarici elektron təbəqəsində 3 elektron var və onun 5 xanası, yəni 5 elektron üçün yer hələ də boşdur. Bu arada bu xanaları kvant xanaları ilə qarışdırmayın, çünki bunlar mənim özümün təsvir etdiyim bir məxsusi xanalardır. Yəni, bunları mən tərtib etmişəm. Bunlar kvant xanası deyil. Və bu halda elementin valentliyi olacaq aydın məsələdir ki, 3. Niyə 3? Çünki biz valentliyi haqqında danışarkən valentliyi 2 cür başa düşürük. Elementlər xarici elektron təbəqələrini elektron qəbul edib də valentlik göstərə bilir. Xarici elektron təbəqəsindən elektron itirib valentlikdə göstərə bilirlər. Və burada biz donor-akseptor rabitəni də işin içinə qatdığımız zaman elektronların cüt-cüt etməsindən də danışa bilərik ki, bunlar hamısı kovalent rabitə bəhsində nəzərdən keçiriləcək. Ən sadə halda isə burada valentlik niyə 3 oldu? Valentlik ona görə 3 olur ki, xarici elektron təbəqəsində 3 elektron saxlayan bir elementin həmin 3 elektronu itirməsi daha rahatdır. Nəinki həmin elektronun özünə 5 elektron həmin elementin özünə 5 elektron birləşdirməsi. Bu niyə belədir? Çünki baxın, burada 2 oktet var. Bir, bu elementin 3 elektron itirərək tamamlandığı aşağı oktet, yəni bundan öncəki oktet. Bir də bu elementin 5 elektron qəbul edərək tamamlamağa çalışacağı yuxarı oktet, yəni hazırki oktet. Və element təbəqəsindəki elektronun sayına görə bir seçim edir. Təbii ki, bu seçimi element özü eləmir, qarşısındakı element edir. İndi bundan danışacaq biz. Elementin elektronları azdırsa, bu element elektronlarını itirir və aşağı oktetə, yəni özündən öncəki oktetə tamamlanır elektron təbəqəsi. Yox, əgər elektronlarının sayı çoxdursa, yəni 4 və 4-dən çoxdursa, bu zaman şəraitə görə elektronlarını qəbul edib də həmin yuxarı oktetə tamamlaya bilir elektronların sayını. Daha aydın olsun deyə mən burada birini daha göstərdim. Bu dəfə bizim atomun xarici elektron təbəqəsində var 4 elektron. Fikir verirsinizsə, valentliyi də 4 oldu. Niyə 4 oldu valentliyi? Çünki bu element həmin bu 4 elektronunun 4-ünü də itirib 4 valentli ola bilir. Fikir verirsinizmi? İtirdiyi hər elektrona görə bir valentlik əldə edir. Və həmçinin burada 4 boş xana olduğu üçün həmin element 4 elektron əlavə olaraq təbəqəsinə qəbul edib, yenə də 4 valentli ola bilər. Bəs yaxşı, sual ortaya çıxır ki, niyə bundan öncə biz, yəni 3 valentli halda biz elektron qəbul etmədən heç danışmırdıq? Burada isə müəyyən qədər buna yer veririk, danışırıq. Niyə? Bu onunla əlaqədardır ki, elementlərin elektromənfilikləri müxtəlifdir. Elektromənfilik nədir? Elementin gücünü təmsil edən bir kəmiyyətdir. Yəni, bunun tapılma qaydaları və qiymətləri var. Bunun haqqında biz sonraki dərslərdə məlumat verəcəyik. Əgər element özündən elektromənfiliyi zəif olan bir elementlə qarşılaşırsa, ona elektron təqdim etməlidir. Yəni, ona elektron verməlidir. Və ya elementin qarşısındakı element ondan zəif olursa elektromənfilik baxımından, element özü ona elektron verməlidir. Və bu, məhz bu gördüyümüz fərqi ortaya çıxarır. Əgər elementin elektronları çoxdursa və qarşısındakı element ondan zəifdirsə, bu zaman həmin element boş xanalarını doldurmağa çalışır. Fikir verirsiniz buradakı boş xanaları. Yox, qarşısındakı element bundan güclüdürsə elektromənfilik baxımından, bu zaman element əlində olan elektronları verməyə çalışır və buna görə də müxtəlif valentliklər göstərə bilir. Bir başqa misalda isə mən atomuma artıq 7 elektron vermişəm və təbəqədə cəmi bir boş yer var. Bu zaman onun valentlik imkanı haqqında dəqiq heç nə demək olmur. Niyə? Çünki mən burada hansı atom olduğunu bilmirəm. Misal üçün, əgər bu element flor olsaydı, flor bütün birləşmələrdə oksidləşdiricidir. Yəni, heç vaxt reduksiya edici olmur, heç vaxt başqa elementi elektron verə bilmir. Bu zaman mənim xlor elementim
Burada gördüyümüz kimi bir xananı, həmin boş xananı elektronlarla dolduracaqdı və olacaqdı bir valentli. Yox, onun yerində xlor olsaydı, brom olsaydı və ya yod olsaydı, bu zaman qarşısındakı elementə görə, çünki onlardan daha elektromənfiliyi yüksək olan elementlər var, onların tələbinə görə element xarici elektron təbəqəsindəki bu elektronları itirərək müxtəlif valentliklər göstərə bilərdi və bu şəkildə olurdu dəyişkən valentli bir element. Və bunun real şəkildə bizdən tələb olunduğu yer atomların qısa elektron formullarıdır. Baxın, məsələn, birinci qısa elektron formulunda yazılır ki, 3s2 və bizdən elementin valentliyi haqqında mülahizə istəyir. Bu zaman baxırıq ki, elementin xarici elektron təbəqəsində cəmi 2 elektron var. Biz az öncə dedik ki, elektron sayımız əgər 4-dən azdırsa, bu atomun elektronunu saxlamasından söhbət gedə bilməz. Bu atom elektronunu verməlidir və metal xassəsi göstərməlidir. Neçə elektron verə bilir bu atom? 2 elektron. Deməli, valentliyi də aydın məsələ ki, olur 2. Aşağıdakı misalda yuxarıdakı ədədlərin cəminə baxırıq. Baxın, 2 ilə 1-in cəmi eləyir 3. Və deməli, bu elementin xarici elektron təbəqəsində hazırda 3 elektron var. 3 elektron varsa, bunun 5 elektron alması realdırmı? Xeyr, real deyil. Ona görə də 3 elektronunu itirir və itirdiyi elektronların sayına uyğun olaraq göstərir 3 valentlik. Amma burada məsələ dəyişir. Baxın, xarici elektron təbəqəsində ikisi burada, 5-i burada olmaqla cəmi 7 dənə elektron var və bu da tam bizim üzərində işlədiyimiz misala uyğun gəlir. Və bu zaman təbəqə sayı da 2 olduğu üçün, ki bunun nə demək olduğu mənə aydındır, sizə də inşallah gələn mövzularda aydın olacaq, deyirsiniz ki, bu flor elementidir. Flor elementi olduğu üçün bu element heç zaman elektron vermir və 5 elektron burada, 2 elektron buradadır, cəmi 7 eləyir və 1 elektron da çatmır. Onu da bax bu xanaya qəbul eləyir və valentliyi olur 1. Baxın, fikir verdinizmi? Amma əgər burada, yəni bu 2-nin yerində 3 olsaydı, artıq bu flor deyildi, digər bir halogen idi. O da ki, qarşısındakı elementə uyğun olaraq müxtəlif valentliklər göstərə bilir və dəyişkən valentli bir element olur. Bilirəm, biraz sürətli keçdim və bu hissəni təkrar da izləməyinizi məsləhət görürəm. Qısa, daha doğrusu quruluş formulu üzərindən valentliyin təyini nə deməkdir? Baxın, bu bir quruluş formuludur. Bunlardan biz üzvi kimyada və qeyri-üzvi kimyada yaza bilirik. Burada nəyi göstərir? Gəlin, buna bir baxaq. Burada xətlər, bu gördüyünüz xətlər. İmkan olsa, mən buradan özümə qələm götürərdim. Pen, highlighter, yox, pen daha yaxşıdır. Bəli, bu hissədə gördüyünüz bu xətlər, mən bunları işarələmək istəyərdim. Bu xətlərim mənim kovalent rabitələrimdir. Bu xətlərin yerinə mən iki nöqtə də qoya bilərəm. Baxın, bu iki nöqtə həmin o xətti təmsil edir. Nöqtə olduğu zaman da nöqtə elektron cütüdür. Bu, onu göstərir ki, həmin elektronlardan biri bu atoma aiddir, digər elektron isə digər atomun, yəni karbonun elektronlarından biridir. Və bu elektronlar bu dəqiqə burada ortaq elektronlardır və bu rabitəni yaradıblar. Bu şəkildə hər bir elementin yanında xətlər var və bu xətlər kovalent rabitələrin sayını göstərir. Valentliyin tərifinə görə, bu xətlərin sayı atomun valentliyini göstərməlidir. Və bu zaman biz nə görürük? Hidrogen atomunun cəmi bir kovalent rabitəsi olduğu üçün burada bu birləşmədə hidrogen bir valentlidir. Və ya oksigen atomunun iki belə deyək də, kovalent rabitəsi olduğu üçün, və buradakı bu iki kovalent rabitələrini danışıram, onun valentliyi hal-hazırda 2-dir. Və karbon atomuna baxırıq, bu birləşmələrin hamısında, daha doğrusu bu birləşmənin içindəki bütün karbonlar 3, 4, gördüyünüz kimi 4 kovalent rabitə yaradıb və onların buradakı valentlikləri isə 4-dür. Baxın, həmin 4-ü biz burada da görürük və eyni şəkildə burada da görürük. Və davam edirik. Valentliyə əsasən formulların tərtibindən danışırıq və burada biz bir misal var, kalsiyum və hidrogendən ibarət bir birləşmədir, indeksləri bilmirik və onun indekslərini çıxarmaq üçün elementlərin sabit valentliklərini yerinə yazıram. Baxın, bu kalsiyum üçün sabit 2 valentli olması bizə həmin o öncəki cədvəldən məlumdur. Hidrogenin də bir valentli olması yenə oradan bizə məlumdur. Bu zaman mən hidrogenin valentliyini kalsiyuma indeks kimi, yəni bura, və kalsiyumun valentliyini də hidrogeni indeks kimi, yəni bura təyin eləyə bilərəm. Və fikir verirsiniz ki, bura heç bir şey yazılmadı, bura isə 2 yazıldı. Niyə? Çünki əgər indeks 1-dirsə,
biz həmin o 1-i indeks olaraq göstərmirik. Çünki 1 indeksləri birləşmələrdə yazılmır. Bu şəkildə davam edək. Başqa bir formulumuz var. Xrom oksid. Yenə də bilmirik, yəni indekslərimizi, lakin bildiyimiz bir şey var. O da elementlərin valentlikləridir. Baxın, xromun 6 valentli olması, oksigenin 2 valentli olması bizə məlumdur. Və yenə də çarpaz şəkildə indeksləri yerləşdirirəm. Oksigenin valentliyi xroma indeks kimi təyin olunur. Xromun valentliyi isə deməli oksigenə indeks kimi təyin olunacaq. Və 6. Və bu şəkildə indekslər uyğun deyil, uyğun gəlmir. Niyə uyğun gəlmir? Səbəb də ondan ibarətdir ki, bu indekslər ixtisar edə bilir. Baxın, ixtisardan sonraki vəziyyətə fikir verirəm. Formul xrom O3 olur. Niyə? Baxın, 6 ilə 2 ixtisar getdi və yerdə 1 ilə, ki mən o 1-i bura yazmadım, 1 ilə 3 qaldı. Və növbəti slaytda formula əsasən valentliyin çıxarılması. Bu da çox verilən suallardan biridir. Sadə halda biz vanadium 5 oksidə baxaq. Vanadium 5 oksid. Burada gördüyünüz kimi. Öncə biz nə demişdik? Dedik ki, elementin valentliyi, yəni yuxarıda duran ədəd, burada duran ədəd, təyin olunur elementə indeks kimi, qonşu elementə indeks kimi və digər elementin valentliyi isə təyin olunur digər qonşu elementə indeks kimi. Bəs yaxşı, biz burada nə görürük? Görürük ki, indekslər var, valentliklər isə yoxdur. O zaman həmin bu ikini, bax bu ikini, oksigenin valentliyi olduğu kimi qəbul edirik, bu şəkildə yazırıq. Bu 5-i isə 5-i də qəbul edirik vanadiumun valentliyi kimi. Yəni indekslərdən valentliklərə getdim. Çarpaz şəkildə fikir verdinizmi? Baxın, belə bir çarpaz əmələ gəldi. Eyni şəkildə xlor oksidində, yəni dixlorheptoksiddə də fikir verin. Xlorun indeksindəki 2-ni, oksigenin valentliyi olduğunu gördüm. Bu 2 burada olmalı idi və bu 7 də əslində, xlorun valentliyi idi və bunu da bura çəkdim, göstərdim. Belə misallarda isə biraz vəziyyət qarışıqdır. Baxın, belə misal dediyim budur, SO2 misalı. SO2 misalında sabit valentli element olan oksigen bizə məlumdur. Baxın, oksigen valentliyini yazdım. Kükürdün valentliyi hər nə olubsa, bu ikini bura düşməyə qoymayıb. Nə demək istəyirəm? Əgər valentliklər çarpaz şəkildə indeksi çevrilsəydilər, mən burada bir 2 görməliydim. Görürəm mi o 2-ni? Xeyr, bu 2 burada yoxdur. Niyə? Çünki kükürdün valentliyi oksigenin valentliyi ilə ixtisar gedib. Və yerində qalıb nə? 2. 2 ilə ixtisar gedib, fikir verin. 2 qalırsa o ədədin özü nə imiş? Aydın məsələ ki, həmin ədədin özü 4 imiş. Kükürdün valentliyi 4 olub, oksigenin valentliyi 2 ilə ixtisar gedib və indeks olaraq təyin olunub 2. Eyni şəkildə bura gəlirəm. Burada isə görürəm ki, baxın, oksigenin valentliyi yenə də sabit olduğu üçün 2-dir, onu yazıram və o 2 burada olmalıydı, baxın, burada yoxdur. Deməli, o nə iləsə ixtisar gedib, nə ilə ixtisar gedib? Bu yuxarıdakı ədədlə və yuxarıdakı ədədin özü də ixtisardan sonra 3 olub. Deməli, həmin ədədin özü olub 6, ki 6 2 ilə ixtisar gedib, burada 3 qalıb. Normalda bu formulu siz yazmaq istəyərdiniz belə. Yəni, S, O, burada yazaq bir dənə 2, burada da yazaq bir dənə 4. Amma indeksləri ixtisar gedir deyə, baxın, burada qalır 1, burada da qalır nə? 2. Mən hansı formuldan danışdım? Mən bax, bu formuldan danışdım. Bundan da danışa bilərəm, hal-hazırda bunu sizə verirəm. Bunu siz özünüz uyğunlaşdırarsınız. Və növbəti. Növbəti sondur. Videolarımız artıq tez yekunlaşır, qısa. Mövzuları daraltmışıq. Məşğələ saatımızda nəzərdən keçirəcəyimiz mövzular. Bunlar hamısı mövzunun praktik hissələrdir. Elementin kütlə payı bizə veriləcək. Biz onun formulunu tərtib eləyəcəyik. Kütlə nisbətləri veriləcək. Biz yenə də formulu tərtib eləyəcəyik. Və ya qramla kütlələr veriləcək. Biz onlar əsasında da formulu tərtib eləyəcəyik. Bu şəkildə də bunlarla biz tanış oluruq. Məşğələ qrupumuzda, yəni indi yox. Və bununla da qısa videomuz başa çatdı. Diqqətiniz üçün təşəkkür edirəm. Məşğələ qrupumuzda görüşərik. Sağ olun.